Salam, Kanal 3-ün efirində xəbərləri izləyirsiniz. Əvvəlcə anonslarla tanış olaq. Avropa Parlamenti Azərbaycanı həddindən artıq sıxışdırır. Patricia Lalonde. Daxili İşlər Nazirliyinin bir sıra səlahiyyəti əlindən alındı. Rusiya Xarici İşlər Nazirliyi yenidən Azərbaycana sərt bəyanat verdi. Rusiya Xarici İşlər Nazirliyi erməni əsilli Rusiya vətəndaşlarının Azərbaycana buraxılmaması ətrafında rəsmi Bakının izahat xarakterli bəyanatlarına sərt cavab verib və Azərbaycan tərəfini diplomatik tondan kənara çıxmaqda günahlandırıb. Rusiya Xarici İşlər Nazirliyi bugün Azərbaycanla bağlı daha bir bəyanat yayıb, bəyanatda bildirilir. Bakıdan verilən şərhlərin topunun diplomatik etiket normalarından kənara çıxdığını qeyd etməliyik. Daha da böyük təəccüb yaradan budur ki, həmin şərhlərdən Azərbaycana gələn Rusiya vətəndaşlarına qarşı diskriminasiya mövzusunun iki tərəfli münasibətlərin dinamik inkişafı fonunda güya az əhəmiyyətli hadisə kimi şişirdilməsi tələb olunur. Belə yanaşma əlbəttə ki, qəbul edilməzdir. Rusiya vətəndaşlarının qanuni maraqlarının və hüquqlarının müdafiə olunması bizim Rusiya Federasiyasının prezidentinin rəhbərliyi altında həyata keçirilən xarici siyasətimizin şəksiz prioritetlərindən biridir. Üstəlik, bu və ya digər ölkə ilə dövlətlər arası dostluq münasibətlərinin mövcudluğuna adətən bu sahədə problemlərin konstruktiv həllinə imkan yaradan amil kimi baxılır. İşə birbaşa dəxili olmayan ümumi mühakimələr əvəzinə rusiyalılarla bağlı hər bir insidentə dair detallı izahat eşitmək istəyirik. Rusiya Xarici İşlər Nazirliyi israr və tələb edir ki, Azərbaycan tərəfi heç bir əlavə sual vermədən milliyyətcə erməni olan rusiyalıları ölkəyə buraxmağa borçludur. Buradan elə Maria Zaxarovaya səsləmək istərdim. Hörmətli Maria xanım, deyirsiniz ki, Rusiya vətəndaşlarının qanuni maraqlarının və hüquqlarının müdafiə olunması Rusiya Federasiyasının prezidentinin rəhbərliyi altında həyata keçirilən xarici siyasətimizin şəksiz prioritetlərindən biridir. Yəni, milliyyətindən, dinindən, irqindən asılı olmayaraq, Rusiya Federasiyasının pasportunu daşıyan bütün vətəndaşlarınızı qoruyur və haqlarını müdafiə edirsiniz. Xanım Zaxarova, onda bir sualıma cavab verin. Əgər siz doğrudan da bütün vətəndaşlarınızın haqlarını qoruyursunuzsa, nəyə görə 2014-cü ildə Ermənistanda ömürlük həbs alan, Azərbaycan əsilli Rusiya vətəndaşınız olan Dilqəm Əsgərovun haqlarını müdafiə etmədiniz? Heç bir günahı olmadan həbs olunmağına göz yumdunuz və bunun Ermənistanın daxili işi olduğunu dediniz. Mövzu ilə bağlı politoloq Nəsimi Məmmədli bildirib ki, Rusiyanın bu bəyanatı Azərbaycan-Rusiya münasibətlərinə ciddi təsir göstərməyəcək. Onsuz da ikili münasibətlərdə hər zaman Rusiyanın maraqları üstün tutulur. O ki, qaldı Ermənistan-Rusiya münasibətlərinə Rusiya tərəfi hər zaman deyir ki, Ermənistanın hakimiyyətində kimin olmasından asılı olmayaraq Rusiya hər zaman Ermənistanı müdafiə edəcək. Ümumiyyətlə, bu Xarici İşlər Nazirliyi sözçüsünün yanaşdığı mövqe faktik olaraq Rusiya dövlətinin iradəsinin ifadəsi. Bunu başqa yerə yozmaq, hansısa bir məmurun özünün istəyi ilə, özünün öz fəaliyyəti kimi qiymətləndirmək doğru deyil. Bununla Rusiya demək istəyir ki, Ermənistanda kimin hakimiyyətli olmasından asılı olmayaraq, Cənubi Qafqazda ermənilərin himayətçisi mənəm, və ermənilərə heç bir halda Azərbaycan tərəfindən mənfi bir münasibətin olmasını qəbul etməyəcək. Bu, əlbəttə, Azərbaycan üçün tamamilə aşağılayıcı bir mövqeydir. Bu, Rusiya dövləti onsuz da Azərbaycana özünün forpostu kimi yanaşır və bunu hər fürsətdə göstərməyə çalışır. Bu, istər iki tərəfli müqavilələrdə olsun, istər çox tərəfli müqavilələrdə olsun. Təəssüf ki, bu məsələlərdə Azərbaycan tərəfindən qətiyyətli əks reaksiyalar yoxdur. Rusiya-Azərbaycan münasibətləri bir tərəfli maraqlar üzərində qurulubdur. Daha çox Rusiyanın maraqları əgər təmin edilirsə, o zaman Azərbaycan tərəfindən heç bir əks reaksiya yoxdur. Yəqin ki, hökumət nümayəndələri çox səssizcə Azərbaycan cəmiyyətini qıcıqlandırmadan Rusiyanın bu tələbi ilə də razılaşacaqlar.
indi ola bilsin mətbuatda başqa bəyanatlar verilsə də, Rusiya tərəfini narazı salmamaq üçün bu təkliflə razılaşacaqlar və erməni əsirli Rus vətəndaşlarının Azərbaycana gəlişi daha da intensiv xarakter olacaq. Çox təəssüf ki, Azərbaycan reallığı bundan ibarət. Belə oldu olacağı halda, əgər gələcəkdə belə bir şey olsa, onda Azərbaycan əsilli Rusiya vətəndaşları Ermənistana rahat gedib gələ biləcəklərmi? Onları həbs olmaq ehtimalı nə qədər? Ortada dilgən faktoru var da. Fakt Rusiya vətəndaşı olmasına baxmayaraq, sırf Azərbaycan əsilli olduğu üçün ona ömürlük həbs verilib və Rusiya susur. Tamamilə haqlısınız. Burada bir tərəfli qaydada olacaq bu. Heç bir halda Azərbaycan vətəndaşlarının, Azərbaycan əsilli Rusiya vətəndaşlarının Ermənistana getməsi üçün yaşıl ışıq demək deyil. Bunu heç kəs gözləməz. Sadəcə qeyd etdiyim kimi, burada Rusiya həm Azərbaycan cəmiyyətinə, həm dünya ictimaiyyətinə, Cənubi Qafqaza, erməni xalqına, Azərbaycan xalqı, hər kəsə mesaj verir ki, mən Azərbaycan tərəfi ilə bu cür davranıram. Azərbaycan tərəfi də mənə qarşı etiraz etmək gücündə deyil. Bir neçə gün öncə ölkə başçısının sərəncamı ilə vəzifəsindən azad olunan Arif Alışanov açıqlama verib. O bildirib ki, sədr kimi vəzifədən gedibsə, Azərbaycan televiziyasında qala bilməz. Prezident İlham Əliyevin 15 yanvar 2019-cu il tarixdə sərəncamı ilə Azərbaycan televiziya və radio verilişləri qapalı səhmdar cəmiyyətinin sədri vəzifəsindən azad olunmuş Arif Alışanov açıqlama verib. Keçmiş sədr ölkə başçısının qərarının müzakirə olunmadığını və onun hər şeyi hamdan yaxşı bildiyini deyib. Bir daha prezidentə təşəkkürünü bildirən Arif Alışanov hazırda ASTV-də sədr səlahiyyətlərini icra edən jurnalist Rövşən Məmmədovla bağlı fikirlərini də bölüşüb. O bildirib ki, yeni sədr kimi ASTV-nin yetirməsi olan Rövşən Məmmədova etimad göstərildiyinə görə ölkə başçısına təşəkkür edir. Rövşənin çox tərbiyəli, bacarıqlı, siyasi hazırlıqlı jurnalist olduğunu deyən keçmiş sədr bundan sonra ASTV-də hər hansı bir vəzifədə fəaliyyətini davam etdirib-etdirilməyəcəyi barədə sualları da aydınlıq gətirib. O bildirib ki, sədr kimi vəzifədən gedibsə, orada qala bilməz və iqtisadçı olduğuna görə artıq bu sahədə işləyəcək. Ötən gün Prezidentin verdiyi fərmanla Azərbaycanda fəaliyyət göstərən bir sıra dövlət qurumlarının səlahiyyətləri məhdudlaşdırılıb. Səlahiyyəti əlindən alınan əsas orqanlardan biri Daxili İşlər Nazirliyidir. Daxili İşlər Nazirliyinin bəzi hüquqları əlindən alınıb. Belə ki, Daxili İşlər Nazirliyi əvvəllər şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumvətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, məhkumluq barədə arayışların verilməsi, yaşayış yeri üzrə qeydiyyatda olan şəxslər haqqında arayışın verilməsi xidmətlərini həyata keçirirdi. Bundan sonra isə bu xidmətlər Bakı şəhərində və Azərbaycanın inzibati ərazi vahidlərində fəaliyyət göstərən asan xidmət mərkəzlərində əhaliyə təqdim ediləcək. Ermənistanın yeni hökuməti bütün saxlanılan şəxslərin hüquqlarına hörmət etməli və məhkəmə orqanlarının müstəqilliyini təmin etməlidir. Bu barədə Human Rights Watch təşkilatının World Report 2019 hesabatında deyilir. Ermənistanın yeni hökuməti bütün saxlanılan şəxslərin hüquqlarına hörmət etməli və məhkəmə orqanlarının müstəqilliyi təmin edilməlidir. Bu barədə Human Rights Watch təşkilatının World Report 2019 hesabatında deyilir. Hesabatda qeyd olunur ki, yeni hökumət 2008-ci ilin martında baş vermiş toqquşmalarla bağlı araşdırmaları bərpa edib və o dövrün prezidenti Robert Koçaryan və iki komandir barəsində ittihamlar irəli sürüb. Hesabata əsasən, Ermənistanda insan hüquqları ilə bağlı problemlər arasında məişət zorakılığı, cinsi azlıqlara qarşı zorakılıq və ayrı seçkilik, fiziki məhdudiyyətli uşaqların keyfiyyətli təhsilə çıxış imkanlarının azlığı yer alır. Müəlliflər vurğulayır ki, seçki ərəfəsində ölkədə siyasi partiyalar və bəzi siyasətçilər geniş yayılmış homofobiya amilindən istifadə etməyə çalışır və öz çıxışlarında alçaldıcı açıqlamalar səsləndirirdi. Human Rights Watch qeyd edir ki, Ermənistanı bir sıra uşaq tədris müəssisələrinin təkmilləşdirildiyi bir vaxtda bu cür proqramlar digər uşaqlarla yanaşı əlil uşaqları əhatə etməyib. Mövcud qanunvericilik, psixososial və əqli pozuntuları olan şəxsləri cəmiyyətdə hər hansı bir fəaliyyətə qoşulması imkanında məhrum edir. Ölkədə bu cür şəxslərin yardım əldə edə bilmək imkanı verən qaydalar sistemi mövcud deyil.
OPEC tədbirlərinin Bakıda keçirilmə vaxtı dəqiqləşdi. Bu haqda Energetika Nazirliyindən məlumat verilib. OPEC tədbirlərinin Bakıda keçirilmə vaxtı dəqiqləşdirildi. Bu haqda Energetika Nazirliyindən məlumat verilib. OPEC katibliyindən Energetika Nazirliyinə daxil olmuş məktubda birgə texniki komissiya və Nazirlərin birgə monitoring komitəsinin növbəti iclasının müvafiq olaraq 17-18 mart 2019-cu il tarixində keçirilməsi təklif olunub. Azərbaycan neftin qiymətinin sabitləşdirilməsi məqsədi ilə OPEC çərçivəsində irəli sürülən təşəbbüsləri ilk vaxtdan dəstəkləyib. 2016-cı ildən etibarən Azərbaycan OPEC Plus formatında neft bazarının balanslaşdırılması prosesinin fəal iştirakçısı olub və üzərinə götürdüyü öhdəliyi tam yerinə yetirib. Avropa Parlamentinin üzvü Patricia Lalonde üzv olduğu qurumda Azərbaycana qarşı baş tutan müzakirələrə münasibət bildirərkən deyib ki, Avropa Parlamenti Azərbaycanı həddindən artıq sıxışdırır. Hesab edirəm ki, Avropa Parlamenti Azərbaycanı həddindən artıq sıxışdırır. Bu sözləri Avropa Parlamentinin üzvü Patricia Lalonde üzv olduğu qurumda Azərbaycana qarşı baş tutan müzakirələrə münasibət bildirərkən deyib. Patricia Lalonde bir neçə dəfə Azərbaycana xüsusi olaraq qadın hüquqları ilə bağlı missiya tərkibində gəldiyini və Azərbaycanın qadın hüquqları sahəsində necə səylər göstərdiyini gördüyünü deyib. Lalonde bildirib ki, bütün dəyərlərimiz olmasa da Avropa İttifaqının bir sıra dəyərlərini, qadın hüquqları, radikal islamizmə qarşı mübarizəni, azlıqları müdafiə edən ölkələrə qarşı bu cür sərt olmaqda yanılırıq. Patricia Lalonde Azərbaycanda mətbuatla bağlı müəyyən problemlərin olduğunu, amma bəzən müxtəlif ölkələrdə radikal islamizmə qarşı mübarizə aparmaq üçün mətbuat azadlığına qoyulan məhdudiyyətləri başa düşülən olduğunu deyib. Real Partiyası da Milli Şuranın 19 yanvar tarixinə təyin etdiyi ümumxalq mitinginə qatılacaq. Partiyanın sədri İlqar Məmmədov bildirib ki, mitingə qatılıb siyasi məhbusların müdafiəsi üçün çıxış da edəcək. Milli Şuranın yanvarın 19-unda olacaq mitinginə Real Partiyasının sədri İlqar Məmmədov da qatılacaq. Bu barədə partiya sədri öz Facebook səhifəsində məlumat yayıb, o statusunda yazıb. Milli Şuranın 19 yanvar 2019-cu il mitingi ilə əlaqədar olaraq bugün yanvarın 18-də Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü AXÇB sədri Əli Kərimli mənə dəvət məktubu göndərdi. Real İdarə Heyəti açıq səs vermə yolu ilə dəvət əsasında iştirakın mümkünlüyünü qəbul etmişdir və bu mitingdə Realın adından dəstək nitqi ilə çıxış etməyi mənə tapşırmışlar. Baxmayaraq ki, hazırda sağlamlıq durumum bunu çətinləşdirir. Qatılıb siyasi məhbusların müdafiəsinə çıxış edəcəm, deyə İlqar Məmmədov öz Facebook statusunda yazıb. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.